Biz xeyir. Biz Lənkərandayıq. Və bu bizim qaldığımız otel. Bu da bizim Şahbəsənd Gümüş direktorumuz. Əleyküm əsəlam. Oteldəki nömrəmizi sizə göstərirəm. Belə bir yerdə qalırıq. Mənzərə əsas çox gözəldir. Baxın. Görürsünüz necə gözəl bir mənzərədir. Gün düşürdüzdür. Amma heç nə. Çox super bir oteldir. Lənkəran Wellness Spring Resort. 5 ulduz oteldir və çox gözəl də mənzərədir. Əslində bura mənə Pirqulunu xatırlatdı. Mənim. Amma bura da gözəldir. Şahbəsənd vapşe heç görmədiyi kimi gəlir buna. Çünki birinci dəfədir bizlə çıxır belə yerlərə. Amma məkanı da özü Masallıdandır. Burada Lənkərandır. Mekanıdır. Uğurlar hamınıza.